heç bir sövdələşməyə gedmək olmaz. Beynəlxalq təşkilatlarla işləmək lazımdır, biz de işləyirik. Onca bizim maraqlarımız var və kifayət qədər argumentlərimiz var. Ona görə mən sizi bu mübarizəyə çağırıram. Həm Avropa Şurasında, həm ATƏT Parlament Asambleyasında, həm bütün başqa təşkilatlarda. Beləliklə, hesab edirəm ki, bu istiqamətdə atılacaq addımlar bizim ölkəmizin mövqeyini daha da gücləndirəcək. Və əlbəttə ki, parlamentin iqtisadi sahədə görülən işlərlə bağlı rolu artmalıdır. Mən hesab edirəm ki, hökumət üzvləri də daha sıx təmasda olmalıdırlar. Parlamentdə daima ünsiyyətdə olmalıdırlar. Onlara suallar verilməlidir. Onlar gördükləri işlər haqqında məruzə etməlidirlər, çıxış etməlidirlər və bunu da sistemə biz salmalıyıq. Çünki həm hökumət üzvlərinin məsuliyyətini artıracaq, həm parlamentin rolu artacaq və mən istəyirəm ki, Azərbaycanda parlamentin rolu və təsir imkanları artsın. Həm də ümumi işimizə müsbət təsir göstərəcək. Çünki məsuliyyət ən vacib məsələlərdən biridir. Məsuliyyət və nəzarət. Harada ki, bu yoxdur, heç bir iş gedməyəcək. Əksinə, çox mənfi mənzərə ilə üzləşə bilər. Ona görə bu da bir nəzarət mexanizmi olmalıdır. Mən indi vətəndaşlara daim müraciət edirəm ki, ictimai nəzarət haqqında yavaş gedir bu proses, yavaş, hələ öyrəşməmiş. Hələ hesab edirik ki, bəli, orada hansısa icra başçısı bir ağadır, handı istədiyini elə bilər, insanları qul kimi işlədə bilər, insanlar da buna dözməlidir. Deyirəm ki, verin bu məlumatı, göndərin məktubları. İndi Prezident Administrasiyasında tam başqa bir vəziyyət var. O məktubları əvvəllər gizlədirdilər bəzilər. Əvvəllər kimdən ki şikayət edirlər, ona göndərirdilər. O da sonra həmən o şikayətçini əzirdi o. İndi buna son qoyulur, düzdür, vaxt lazımdır. Amma bu artıq tendensiyadır, bu meyildir. Ona görə cəmaat da ictimai nəzarət işində daha fəal olmalıdır. Bir çox məsələlər haqqında məlumatı mən əvvəllər mətbuatdan alırdım. Mənə çatmırdı, gizlədirdilər, mal alıyırdılar. Və demək olar ki, bu böyük çətinliklər yaradır. Ona görə hesab edirəm ki, hökumət üzvləri ilə daim təmas olmalıdır. Prezident Administrasiyasında parlamentlə iş üzrə xüsusi şöbə yaradılıb. Bu, əlbəttə ki, bir də onu göstərir ki, parlamentin işinə biz böyük əhmiyyət veririk.